إن هذا القرآن يهدي للتي هي أقوم ويبشر المؤمنين الذين يعملون الصالحات أن لهم أجرا كبيرا. الحمد لله الذي من علينا بحفظ القرآن. Bugündən etibarən sizinlə təcvid dərslərinin öyrənilməsinə başlayırıq. Boğazımızda 3 məxrəc vardır. En bihum sözünə baxaq, fikir verin. En bihum. Qalqala sifəti bəzi hərflərin sifətidir. Bu dərslərimiz Facebook səhifəsində yerləşən Quran və təcvid əhkamları səhifəsində yerləşdirilmişdir. Hədə və mə kənə min xatain fəminni və minə şeytan və Allahu və rəsuluhu minhu bəriən və subhanəkə Allahumma və bihamdik və nəşhədvən la ilahə illə ənd nəstəğfirukə Allahumma və nətubu ilik.